Göyçay rayonunda fəaliyyət göstərən, ayrı-ayrı qurumların vəzifəli şəxslərinin birgə törətdikləri qanunsuz əməlləri ifşa edilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Göyçay rayon Qarabaqqal bələdiyyəsinin sədri Nəbiyev Ramin Cavanşıroğlu, Göyçay rayon icra hakimiyyəti başçısının Qarabaqqal kəndi üzrə icra nümayəndəsi Kərimov Qurban Ağarəhimoğlu və 8 saylı regional ekologiya və təbii sərvətlər idarəsinin aparıcı məsləhətçisi Hacıyev Mübariz Hüseynoğlunun qanunsuz əməlləri ilə əlaqədar həyata keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Qeyd olunan vəzifəlilər qabaqcadan 51 olaraq bələdiyyənin mülkiyyətində olan dağlıq ərazidə yerləşən torpağın faydalı üst münbit qatının qanunsuz olaraq daşınmasına icazə verilməsi müqabilində ümumilikdə 9000 manat məbləğində rüşvət aldığına görə 17 aprel 2021-ci il tarixində keçirilən əməliyyat tədbirləri nəticəsində hər üç şəxs saxlanılıb. İş üzrə toplanan kifayət qədər sübutlar əsasında Ramin Nəbiyev, Qurban Kərimov və Mübariz Hacıyevə 17 aprel 2021-ci il tarixdə Cinayət Məcəlləsinin 311.3.1 rüşvət alma qabaqcadan 51 olan bir qrup şəxs tərəfindən törədildikdə və 311.3.3 rüşvət alma külli miqdarda törədildikdə maddələri ilə ittiham elan edilmiş və məhkəmənin müvafiq qərarı ilə barələrində həbs qəti imkan tədbiri seçilib. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir.